Hilal İkrem. Şimdi B grubunun siyasi size takdim olunur. Ukrayna, Bulgaristan, Mısır, İtalya, Almanya, Finlandiya, Belarus ve İspanya komandaları nöbeyle kalçıya davet olunacaklar ve burada dediğim gibi ayrı ayrı gimnastik mekteplerinin kompozisyonları nümayiş ettirilecek ve sözün düzü burada yalnız bir komandanın Mısır gimnastlarının belki de az çok geri kalacağını ihtimal etmek mümkündür. Ama diğer komandalar Ukrayna, Bulgaristan, İtalya, Almanya, Belarus, İspanya, Kazakistan bu ülkelerde gimnastik mektepleri çok yakışı inkişaf edir ve onların da müxtəlif beynəlxalq turnirlərdə, ayrı-ayrı yarışlarda yüksək nailiyyətləri mövcuddur. Budur. Gimnastika arenasında quraşdırılmış nəhəng video monitorda A qrupundakı yarışın ümumi ölçümlerini gördünüz. Bu ise Ukrayna komandasıdır. Ukraynalılar şimdi 5 topla hareketleri yerine getirmek için kalçaya davet olunurlar. Yani artık gimnastik yarışlarında şimdi gördüğünüz bak bu giyimler kombinezon tipli bir giyimler de heç də yenilik sayılmır və Ukraynalılar da belə bir geyimlə meydana çıxıblar. Beləliklə, 5 topla hərəkətlərə gəlin diqqət yetirək. Hərəkətləri üzrə yarışmadı. Bəli, bu ümumiyyətlə günün ən yaxşı kompozisiyalarından biri sayıla bilər. Ukrayna komandası 5 topla hərəkətləri yerinə yetirdi.
gazisi, şifa yakınlar, mürekkep elementler dahil edilmişti ve uzmançılar bunların ötesinden de bacarıqla gelebildiler. Adeten de belə yarışlarda mütəxəssislərin rəyinə görə ilk növbədə bir amilə diqqət yetirmək lazımdır. Gimnastlar topu necə duyurlar və onu qəbul edərkən öz hərəkətlərinin plastikasına, zərifliyinə, incəliyinə diqqət yetirməlidirlər. Ukrayna komandası bu hərəkətləri uğurla yerinə yetirə bildi. İndi isə Bolqaristan komandası adətən beynəlxalq yarışlarda Ukrayna, Bolqaristan, İspanya və Qazaxıstan gimnastları favorit sayılırlar və burada Bakıda keçirilən Dünya Kuboku turnirində isə B qrupunda favoritlərin siyasına İtaliya, Almanya və Finlandiya gimnastlarında əlavə eləmək olar. Bəli, Bakıdakı yarışlar yenə də nümunəvi bir şəkildə təşkil olunur və qeyd edim ki, bu dəfə yarışlarda daha çox pandemiya şəraitində karantin rejiminin qaydalarına daha çox diqqət yetirilir. Burada girişdə idmançıların COVID-19 testləri götürülür və dərhal da, yəni təxminən 5-6 dəqiqə ərzində bunların cavabı verilir. Digər qaydalara da çox ciddi diqqət yetirilir. O ki qaldı, yarışın özünə siz mavi ekranlar qarşısında turniri izləyirsiniz və bununla bağlı da özünüz mühakimə yürüdə bilərsiniz. Hər şey göz oxşayır, Milli Gimnastika Arenası. Doğrudur, burada tamaşaçılar yoxdur. Amma digər məqamlar isə öz həllini ən yüksək səviyyədə tapır. Beləliklə, Bolqaristan komandası topla hərəkətləri yerinə yetirməyə başlayır.
Bulgaristan komandası böyle epey getirdi favorit adını. Bu defa da doğruldu. Komandanın kompozisyası çok ritmik, oynağıydı ve bu komandanın da finalı vesile kazanacağını gözlemek olar. Helalik ümumi hesapta Azerbaycan komandası birinci yerde dediğim gibi 43 bal ve Özbekistanlılar 40.19 balla ikinci pillededirler. Ukraynalılar ise indi 40 bal yarımla üçüncü yere çıkırlar. Ve Erika Zafirova, Bulgaristan komandasının üzvünün de bugün ad günüdür ve Milli Gimnastika Arenası'nda onun da ünvanına tebrikler söylendi. İdmançı ise sözsüz ki indi tebrikten daha çok hakimlerin kararını gözleyir. Finala vesile kazanılacak ya yok. Ve dedim ki artık Azerbaycan komandası liderin neticesini müeyyenleştirip 43 bal ve diğer komandalar da artık müeyyen edipler ki finala vesile kazanmak için en azı 40-41 bal toplamak lazımdır. Ve şimdi her bir ülkenin gimnastları yani ki bu netice uğrunda yarışacaklar. Burada bilirsiniz mübarizə aparacaklar demək de olardı. Ama düşünürüm ki zərifliyi, güzelliği aləminə səyahəti hatırladan bu yarışda mübarizə sözü o kadar da yerinə düşmür. Burada zərif idmançılar xalçıya dəvət olunurlar və onlar da sanki gözəllik müsabiqəsinin üzvləri kimi öz kompozisiyalarını nümayiş etdirdilər. Burada gözəllik yarışıdır. Bu mübarizə deyil. Mübarizə yəni ki kişilerin yarışına has olan bir məqamdır. Beləliklə, Bulgaristan komandası 45.1550 təsəvvür edin. Və bütün komandaları qabaqlayaraq birinci yerə çıxır. Beləliklə, təsnifatda Azərbaycan idmançıları artıq ikinci yerə enməli olurlar. Özbekistan komandası 3. pillədə, Ukraynalılar isə 4. yerdədirlər. Digər komandalar haqqında artıq yəqin ki xüsusi bir qeyd bildirməyinə dəyməz. İndi isə Misir komandası öz kompozisiyasını nümayiş etdirir.
Misir jimnastları çıkışlarını yekunlaştırırlar. Bildiğim ki bu çıkıştan sonra çok duman ki liderlerin siyasında öyle bir değişikliği olmayacak. Evvelki kimi Bulgaristan 1. Azerbaycan 2. Özbekistan 3. ve Ukrayna komandası 4. yerde olacak. Ve bildiğim ki bu komandalar herhalde ki yarışlarda 40 bal haddini geçebilirler. Diğer ülkelerin gimnastları buna nail olabilmeyipler. Ve bir məlum olur ki, her halde böyle final mərhələsində de məhz 40 bal həddini keçən komandalar vəsiqə qazanacaqlar. Ümid edirik ki, Azərbaycan maçlarda onların arasında olacaq ve hələlik Respublikamızın seçmə komandası ikinci pillələdir. Misir idmançılarının kompozisiyasından fragmentlerin tekrarını görürsünüz. O kadar da mürekkep program değildi ve hiss olunurdu ki tecrübede hele ki misir gimnastları özlerinin esas rengiklerinden müezzen kadar geri kalırlar. Beləliklə, Misir komandasının kompozisiyasına verilən qiymət 33.950 və ümumi hesabda hələlik 9-cu yer. İtaliya idmançıları meydana dəvət olunurlar.
İtalya idmançıları kamp gazetelerini maaş ettirdiler ve doğru hareketlerde sinkronluk elementi yakışıydı. Buna emel olunurdu ama programın sonluğunda bir kadar ruh düşkünlüğü hissi olmadı. Bu amelin de çok büyük önemi var. Hakimler adeten artistik maharetinde bir ilk növrü idmançıların bu ehval-i ruhiyesine onların yüzündeki tebessüme ile giyimlerine de dikkat getirirler. Ve bu bakımdan hareketlerin ayrı ayrı hisselerinde mürekkep elementler mevcut olsa da ümumen götürdükte bu kompozisyon sözsüz ki Bulgaristan, Azerbaycan, ayrıca da Uzbekistan, Ukrayna komandalarının çıkışından müeyyen bir geri kalırdı. Ve pekala İtalyalılar özleri de bu amili hissedirdiler. Buna göre de onlar kompozisyonun sonluğunu bir bedvin tarzda başa çattırdılar. Hakimler intikalları hesaplıyorlar ve dediğim gibi burada bir hakimler ordusu var ve adeten her bir idmançıya iki hakim tehkim oldu. Yani grup hareketlerinde onlar idmançının artistliği mehareti ve hareketlerin icra teknikasına dikkat getirirler ve öz dedikleri kimdeki eylem edirler. Bütün bunlar da hesaplanarak orta neticeye çıkarılır. Yani ki ümumen dikkat edildiğiniz böyle sinfonluk amiline riayet olunurdu. Gelelikle ikinci yer 43.7 bal İtalya komandası birebir neticeyle yalnız Bulgaristan gimnastlarından geri kalır. Azerbaycan idmançıları ise üçüncü yere ölmeli olurlar. Böyle tebriken A ve B gruplarında yarışların ümumi yekunlarına göre ümumi cedvelde de neticeler değişmeydi. Artık Özbekistan 4. Ukrayna idmançıları 5. İsrail komandası ise 6. yere inip ve nazar almak lazımdır ki bir gün sonra S ve D gruplarında da təsnifat yarışları keçiriləcək. Onların da yekunlarını ümumən nəzərə almaq lazım gələcək. İndi isə Almanya komandası 5 topla hərəkəti yerinə yetirir. We'll be right back.
Almanya komandasının bu kompozisyasını nece kıymetlendirebiliriz? İdmançıların zahiri görünüşünden de hiç sorulur ki onlar çok yorulurlar. Böyle onların nümayiş ettirdiği kompozisyada bir karışıklık mevcudiydi. Ve idmançlar çok ritmik bir kompozisyon seçmiştiler ve onun da tempine uygunlaşmak o kadar asan değildi. Bazen idmançlar grup havanda da ileride bir yere toplaşır ve küçücük bir sahede beş idmançı topla hareketleri yerine getirirken dediğim gibi ne kadar karışıklık yaranırdı ve elbette burada artık sinkronluğa topla selis hareketlere dikkat getirmeye de ve yeniden çetinlik çekmeye olardı. Herhalde Almanyalılar öyle bir ciddi sayfa yol vermediler ve indi onlar da 28'liğe dahil olmak ümitlerini saklıyorlar. Fragmentlerin tekrarında da görürsünüz ki bu Almanya komandasının yüzleri çok katiyetle hareket edirdiler. Ve birerlikle komandanın çıkışına verilen kıymet 35.75. İmam hesapta 9. yer. Böyle artık indiden demek olar ki bu Almanyalılar finalçılar sırasından kenarda kaldılar. 8 en güçlü komanda finallerde sizde kazanacak. Bu ise Finlandiya komandası da B grubunda 5. komanda. Finlandiya komandasının bu kompozisyasında biz aerobika elementlerinde görürdük. Elbette hakimler de bu megama dikkat edilecekler. Bedi gimnastika yarışlarında artık ikinci defedir ki biz musiginin kompozisyasında da
değişiklik görüldü. Evvelce ritmik hareketler, daha sonra hazin melodi ve programın sonluğunda yeniden idmançılar süratli hareketlere geçirdiler ve bütün bunları birbirine sintez etmek, uygunlaştırmak ve öz kompozisyalarında ona esasen yerine getirmek bu asla mesele değildi. Ama dediğim gibi Finlandiyalılar öz kompozisyalarında bedeli gimnastik elementlerine yanaşı hem de ritmik aerobika elementlerine de yer ayırmıştılar ve böyle bir kompozisyayla onlar çetin ki ilk 8'liğe dahil olsunlar. Hələlik ilk 8'likte ise vəziyyət belədir. Bulgaristan 1-ci yerdə, İtaliya 2-ci, Azərbaycan 3, Özbəkistan 4, Ukrayna 5, İsrail 6, Braziliya komandası 7-ci yerdədir və Türkiyə gimnastları ilk 8'liyə qapıyırlar. Amma hələ qarşıda daha 3 komandanın çıxışı olmalıdır. Belarus, İspanya və Qazaxıstan. Beləliklə 34.7 bal ve 10. yer. Finlandiya komandası da təsifat mərhələsini keçə bilmədi. Bəli, Olimpiya oyunlarına lisensiya uğrunda yarış çox kəskin olacaq. Qeyd edim ki, final yarışları mayın 9-unda olacaq və Tokyo Olimpiadasına 3 lisensiyanın sahibi müəyyənləşdiriləcək. İndi isə Belarus gimnastları 5 topla hərəkətlərə başlayırlar. Belarusiya komandası da ilk 8'liyə layiq olduğunu nümayiş etdirdi. Ve indi liderler grubunda komandalara diqqət yetirirken bir məqamı məni vurğulamaq istedim.
Burada A grubunun komandaları daha çoktur. Azerbaycan, Özbekistan, İsrail, Brezilya ve Türkiye. B grubundan ise Bulgaristan, İtalya ve Ukrayna komandaları. Ama bir məqamda demək lazımdır ki, ümumi yekunlara görə liderlər de elə B grubundan da Bulgaristan ve İtalya komandaları. Onlar B grubunda daha yaxşı nəticələr göstəriblər. Muvafiq olarak 45,55 ve 43,17 bal. Azerbaycan komandası ise 43 bal kazanır. İndi ise Belarusya komandasının şuna verilen kıymeti olan olunmalıdır ve düşünürüm ki bu netice onlara en azı ilk altılığa daxil olmağa imkan verecek. Bu da o demek ki ya Brezilya ya da Türkiye komandası da ilk 8'likten kenarda kalmalı olacak. Belarusya komandası əsasən burada hərəkətlərin mürəkkəbliyinə daha çox diqqət yetirildi. Növbədə isə son iki komanda qalıb. İspanya və Qazaxıstan, onlar da öz növbələrini gözləyirlər. Bir gün sonra dediyim kimi S ve D gruplarında da təsnifat yarışları keçiriləcək ve mayın 9-unda artık grup hərəkətlərində hem 5 top hem de 3 əlgə ve 2 cüt birclə final yarışları keçiriləcək. 42,75% ve ümumi hesabda 4-cü yer. Her halda Belarus komandası Azerbaycan gimnastlarına çata bilmedi, ama indiki məqamda bu elə bir prinsipial əhəmiyyət kəsb eləmir. Dediyim kimi təsnifatda yalnız finala vəsiyyə qazanmaq lazımdır. Əsas yarış hələ qarşıdadır. Bu isə İspanya komandasıdır. 5 topla hərəkətləri yerinə yetirmək üçün xalçaya çıxıb.
İspanya gimnastları öz kompozisyalarını başa vurdular. Tabi vaktiyle beynəlxalq turnirlərdə, o cümlədən Bakıda keçirilən yarışlarda bu ölkənin məşhur gimnastı Almudena Cid uğurla çıxış edirdi. Adətən o bir qayda olaraq final yarışlarına vəsiqə qazanardı. Sonradan o İspanyada öz məktəbini yaradıb və indi həmin məktəbin nümayəndələri də Dünya Kuboku turnirində uğurla çıxış edirlər və indiki kompozisiyada da biz həmin məktəbin ənənələrini görə bilərik. Ritmik musiqi, sürətli hərəkətlər və düşünürəm ki, birinci gün ərzində qrup hərəkətləri üzrə yarışlarda ümumi yekunlara görə İspanyollar hər halda ilk 8-liyə daxil ola bilərlər və bu da o demək ki, Braziliyalılar da indi finalçılar sırasından kənarda qalacaqlar. Onlar da ilk 8-liyi tərk etməli olacaqlar. Artıq Türkiyə komandası 9-cu yerə enib və bu da o demək ki, onlar finala çıxa bilməyiblər. İndi hakimlər İspanya komandasının kompozisiyasına verilən qiyməti elan etməlidirlər. Daha sonra birinci günün son iştirakçısını Qazaxıstan komandasına meydanda görəcəyik. Hakimler artık öz dəyərlərini bildirirlər. İspanya idmançıları da səbirsizliklə gözləyirlər. Sizsə fraqmentlərin təkrarına bir də baxın. Beləliklə 37 bal yarım 10-cu yer. Bəli, hələ ki, Braziliya və İsrail komandaları rahat nəfəs ala bilərlər. Onlar öz yerlərində qalırlar 7-ci və 8-ci pillələrdə. İspanya komandası isə ilk 8-liyə daxil ola bilmədi və nəhayət yarışın 1-ci günündə sonuncu iştirakçını, dediyim kimi, Qazaxıstan komandasını görürük. Qeyd edim ki, Qazaxıstan idmançıları da bu yarışların favoritləri sırasındadırlar.
Beləliklə, Kazakistan komandası da öz proqramına başa vurur. Gəlin, ümumi yekunlara hələ ki bir daha diqqət yetirək. Bolqaristan komandası birinci yerdədir, 45.55 bal. İtaliyalılar ikinci, 43.7. Azərbaycan idmançıları üçüncü yerdə gedirlər, 43 bal. Belarus komandası 42.75 bal toplayıb, dördüncü yer. Sonraki yerləri isə Özbəkistan, Ukrayna, İsrail və Braziliya gimnastları tuturlar və indi Qazaxıstan komandasının da bu ilk 8-liyə daxil olacağına ümidlər böyükdür. Hər halda ehtimal eləmək olar və indi hakimlər də Qazaxıstan gimnastlarının çıxışına qiymət verməli və öz rəylərini bildirməlidirlər. Dedim ki, Bakıda keçirilən yarışlarda Qazaxıstan gimnastları bir qayda olaraq, ənənəvi olaraq iştirak edirlər və indi də onların final yarışlarına çıxacağına çox böyük ümidlər bəslənilirdi, amma belə olmadı. Cəmi 30.6 bal. Bu isə yarış iştirakçıları arasında ən zəif nəticədir. Çox maraqlı ki, Qazaxıstan komandası Amerika Birleşmiş Ştatlarının gimnastlarını da keçə bilmədi. 30.6 bal və 17-ci yer. Hörmətli tamaşaçılar, indi siz yarışların birinci gününün ümumi yekunlarını bir daha görürsünüz. Budur, ilk 8-likdəki nəticələr belədir. Bulqaristan, İtaliya, Azərbaycan, Belarus, Özbekistan, Ukrayna, İsrail və Braziliya komandaları təsnifatı keçə biliblər. Amma hələ nəzər almaq lazımdır ki, S və D qruplarında da yarışlar olmalıdır. 9-cu, 16-cı yerləri tutan komandaların siyasını görürsünüz və nəhayət 17-ci yer Qazaxıstan komandası. Bir daha xatırladım ki, yarışlar daha 2 gün davam edəcək və hər 2 gün ərzində də bu turnir İdman Azərbaycan İdman televiziyası ilə tamaşaçılarımıza təqdim olunacaq. Bununla da biz Milli Gimnastika Arenasından reportajımızı başa çatdırırıq. Rejissor Elvin Qulsoy reportajı Fikrət Adgözəllə aparırdı. Sağ olun, gələn görüşlərə dək.